Akşamın xeyir. Ağam, akşamınız xeyir. Ne varsa? Ne varsa, kəsirsən ağacı bunu. Bir de niye kəsirsən ağacı? Ağacı söker. Gün keçmir ki, Bakıda ağacların qırılması ilə bağlı bir hadisə yaşanmasın. Sanki kimlərsə söz verib ki, Bakıda bir dənə də olsun yaşıl ağac qalmayacaq. Hər zaman bu mövzulara xüsusi həssaslıqla yanaşan kanalımızın qaynar xəttinə Zığ qəsəbəsi Naximov adlanan ərazidən şikayət daxil olub. Şikayətdə əks olunan həvəskar çəkilişdə yol kənarındakı obyektin önündəki çoxilli şam ağacı gecə saatlarında kəsilir. Məsələdə maraqlı məqam isə sakinlərin və şahidlərin iddiasına görə ağacların kəsilməsində səbəbkar Aynes TV-nin efirində xəbərçi və bir çox televiziya proqramlarından tanıdığımız Aytən Səfərovadır. Belə ki, ağac kəsiminin ertəsi günü çəkilmiş kadrlarda adı çəkilən şəxsin əraziyə gəldiyi kadrlarda əks olunub. Televiziyada insanlara qanunun aliliyindən danışan, vətəndaşlara vicdanlı olmağa səsləyən Aytən Səfərova. Aytən Səfərova da gəlib özü. Yaxınlaşdırıb. Obyektin yes. Obyektə gəlib ki, ağacları yaxşı edib ki, çəyib ki, kəsmişik. De, Aytən Səfərovadır. Özünüz görürsünüz. Oradadır, buradadır. Həmən obyekti baxın. Baxın, imandarlıq edir. Sakinlərin sözlərinə görə günorta saatlarında əraziyə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları baxış keçirmək üçün gəliblər, müəyyən ölçülər götürüblər. Biz də məsələni yerində araşdırmaq üçün əraziyə yollandıq. Həqiqətən də həmin ərazidə ağacların kəsimi yaşanmışdır. Çəkilişimiz zamanı bir maraqlı məqam kameramızın obyektivinə tuş gəldi. Belə ki, obyektin önündə qalan digər şam ağacının da kötüyünə sement tökülmüşdü. Adətən obyekt önündəki ağacların ya qabıqlarını soyaraq, ya müxtəlif kimyəvi dərmanlarla yandıraraq və ya bu sement betondan istifadə edərək qurudurlar. Daha sonra isə qurumuş ağac adı ilə kəsirlər. Əraziyə 24 saat nəzarət edən Daxili İşlər Nazirliyinə məxsus təhlükəsiz şəhər kameraları var və bütün bu olanlar bu kameranın altında baş verir. Ümid edirik ki, bu ağacın sonu digər ağaclar kimi olmayacaq. Orada ağaclar var, bax ağaclar var. Bax, həmən ağac var. Hanı, görsək görün. Görsək görün, neçəsidir bu? Saat neçədir? Ay, sağ ol. 22.03. Açlar. Narahat olma, burada. Hamısı burada. Kəsirlər. Ağacı kəsirlər. Moykanın yanıdır. Naximov küçəsidir. Ağaclar kəsirlər burada. Görürüm. Yoxşu qadratı görürüm. Kəsirlər. Ay, razı. Razı. Aytanın yoldaşıdır. Kəsirlər oranı, doğurlar. Bax, o razımdır. O razımdır. Səkir. Görsün. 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 Bax, bax. Orada şey deyirlər. Görsün. Kəsib qorquyublar ağaçları. Budayıblar o ağaç. Ağacı budayıblar. Budağa qalır. Ağam, axşamınız xeyir. Ne varsa? Ne varsa, kəsirsən ağacı bunu. Bir de niye kəsirsən ağacı? Ağacı söker.